Hadisə bugün rayonun Alpı kəndində baş verib. Belə ki, Bakı-Tovuz xətti ilə sərnişin daşıyan Tovuz rayon sakini Nizami Məmmədov Mercedes Sprinter markalı mikroavtobusu sərnişin götürmək məqsədi ilə yol kənarında dayandırıb. Bu zaman arxadan hərəkət edən Mingəçevir rayon sakini Cəmil Məmmədovun idarə etdiyi eyni marka mikroavtobus Nizami Məmmədovun idarə etdiyi avtomobil ilə toqquşub. Nəticədə Yevlax rayon sakini Rəşad Həmidov və Mingəçevir rayon sakini Ramiz Molla Kişiyev xəsarətlərlə Ucar rayon mərkəzi xəstəxanasına göndərilib. Yevlaxdan gəldik, Qazqumlaq kəndindən də yoldaş həmkarlarımız, qantarımız var da, oradan götürüb Allah qismət eləsə Cəlilabada toya gedirdik. Hə, o da çıxdıq elə gəlirdik bizdən qabaqçı maşın, sərnişin maşını. 70-80 sürət olardı yəqin ki. Hə, kimsə qıraqdan sərnişin əl elədi. Bu da sağa sola baxmadan risk çəkdi sağa. Bu da məcbur qaldı. Burdana. Sağ olsun, təcili yardım tez özünü çatdırdı, yəni vaxtında. Baş vermiş avtoqəza ilə əlaqədar araşdırma davam etdirilir. Aqil Əsədov, Evgiz Abdurrahmanov, Dünya TV.